أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين وصلى الله على سيدنا محمد وآله الطيبين الطاهرين المعصومين. Bəhsimiz Peyğəmbərimizin buyurduğu Bəyyinə surəsində Xeyrül Bəriyyə ayəsində olan Əli və onun şiələri barəsində idi. Sual verirlər. Siz ki deyirsiniz şiə, şiə, şiə kəlməsi, heç də şiə kəlməsi Əli əleyhissalam və onun ardıcılarına şamil olunmur. Bəzi alimlər, əhlüsünnə qardaşlarımızdan, yaxud da vahabilərdən, sələfilərdən belə bir iddia irəli sürüblər ki, tarixi biz araşdırırıq, görürük ki, Əli əleyhissalamın ətrafında yaxud da ki, onun ardıcılarına əlavə başqalarına da şiə deyiblər. Məsələn üçün, Muaviyyənin şiələri. Şiə nə deməkdir? Tərəfdar ardıcıl, Muaviyyənin ardıcılları. Yaxud da ki, tarixdə Zeydin şiələri. Zeyd qiyam elədi, İmam Səccadın oğlu idi, tərəfdarları vardı, ardıcıları, ona da şiə olan da ardı şiə deyiblər. Heç də şiə adı sizə şamil deyil. İddia eləsiniz ki, Peyğəmbər dedi Əli və onun şiələri. Əli əleyhissalamdan başqa da biz tarixə baxırıq, şiə kəlməsinə adlananlar olub. Buna cavabınız nədir? Cavabımız çox sadədir. Bir insan tarixi diqqətlə oxusa, bu məsələni araşdıra bilər. Bizim əqidəmiz bu ki, siz düz deyirsiniz bir baxımdan. Biz axı Qurandan da ayət çəkdik. Dedik, Quran-ı Kərimə əsasən Allah Taala buyururdu ki, İbrahim Peyğəmbər kimin şiəsidir? Nuhun şiəsidir. Biz heç də şiə kəlməsini üzr istəyirəm. İnhisar eləmirik, monopol eləmirik ki, ancaq bizə şamildir. Amma biz bugün tarixin həqiqətlərindən danışanda sizə bunu demək istəyirik. Bir, Peyğəmbərin mübarək dilindən bu kəlmə kimə şamil olub? Əli əleyhissalama. Xahiş edirəm, əhlüsünnə qardaşlarımız, kitabların gəlsinlər, bu sualı verənlər, tarix kitabların gəlsinlər, xüsusən Peyğəmbərimizin mübarək dilindən bu kəlmə ancaq və ancaq Əli və onun şiələrinə aid olunub. Qur'an-ı Kerimin təfsirinə baxsınlar. Qur'an təfsirində ki, bundan qabaq şiə Quranda mövzusunu apardı, dedi ki, Bəyyinə surəsində Xeyrül Bəriyyə Allahın yaratdıqlarının ən üstünündə dedi ki, əhlüsünnə qardaşı, Ad-Durrul Mənsur, Təfsiri Təbəri, Əs-Savaiqül Muhriqə, başqa-başqa kitablar deyirlər ki, Peyğəmbər buyurdu, o kimdir? Əli və onun şiələridir. Heç bir yerdə deyilməyib, Muaviyyə və onun şiələri, Zeyd və onun şiələri, filankəs və onun şiələri. Peyğəmbərin mübarək dilindən bu birbaşa kimə şamil olunub? İmam Əli əleyhissalama şamil olunub. 2. Tarixi baxımından. Tarix baxımından baxırıq ki, tarixin özündə ilk dəfə bu adın termin olaraq məzhəb, dəstə, bir qrup olaraq kim üçün işlənmişdir? Peyğəmbərdən sonra Əli əleyhissalamı özünə rəhbər seçənlər üçün işlənmişdir. Əbu Hatəm Razi, əhlüsünnə alimidir, kitab yazıb Hadirül Aləmil İslami 1-ci cild səhifə 188-də özü deyib, İnnə əvvələ ismin, birinci ad ki, zəhərə fil İslam, İslamda zahir oldu. İslam tarixində, ələ əhd-i Rəsulillah, Peyğəmbərin öz dövründə bu ad gəldi ortaya, huvə şiə, o şiə kəlməsidir. Və kənə həzə, və bunu, bu kəlmənin özü kimin ləqəbidir? Ləqəbu ərbə, 4 nəfərin minəs sahabə, 4 sahabənin adı şiə adlanırdı. Hum, onlar Əbu Zər, Salman, Miqdad, Əmmar idi. Bunlar Peyğəmbərin dövründə bu baş verib. Bunu əhlüsünnə alimi deyir. Heç olmasa Peyğəmbərin dövrü də olmasa, Peyğəmbərin dövründən bir bazı sonra, yəni Peyğəmbər dünyasını dəyişir, birinci xəlifə, kimlər tərəfindən sonra xəlifə seçilir, amma bir dəstə Peyğəmbər sahabəsi kimi qəbulirlər? Əli əleyhissalama qəbulirlər. Elə ona görə də əhlüsünnə alimi Şəhristani, Əbi Bəkir Əhməd Şəhristani Əl-Miləli və Nihəl kitabında məzhəblər barəsindədir. Bir-bir məzhəblərin adını çəkir. Şiə, Əhl-i Sünnə, İmamiyyə, Zeydiyyə adlarını çəkir və izah verir. Şiə kimə deyirlər? Zeydi kimə deyirlər? Keysaniyə kimə deyirlər? Muxtar kimə deyirlər? Birinci cilt səhv eləmirəmsə, öz də Əhl-i Sünnə çapıdır. Burada səhifə 146 Əl-Fəslü Sadis, 6-cı fəsil, Əş-Şiə, Şiə kəlməsi. Heç də İrandan gəlmə deyil, Xümeyni Şiəni yaradımayıb, Allah ona rəhmət eləsin, Şah İsmail Səfəvi yaradımayıb, Şəhristanı neçənci ildə yaşayıb, baxa bilərsiniz, neçə əsr bizdən qabağı yaşayıb, bunun hamısı həyatı var. Deyir,
Şia, Şia kimdi? Hum, onlardı ki اَلَّذ۪ينَ شَايَعُوا عَلِيًّا رَزِيَ اللّٰهُ عَنْهُ. O adamlardı ki Ali Aleyhisselam'ın ardıcılarıdırlar. Alel husus, hususu olarak ve kalu, onlar belə deyirlər, bi imamatihi, Ali Aleyhisselam imamlığına qayıldılar ve xilafatihi, onun xəlifəliyinə canişin olmağına qayıldılar. Nəssən və vəsiyyətən, nəssən budur ki, yəni Allah tərəfindən xüsusi dəlil varımızdır ki, rəhbər şiədir, vəsiyyətən kimdir? Peyğəmbər özünə sonra kimi vəsiyyət edib? Ali Aleyhisselamı. Və ardı var. Şəhristani Əlmil Əli və Nihal kitabında Əhl-i Sünnə alimi özü deyir ki, tarixə əsasən şiə kimə deyilir? İlk dəfə Ali Aleyhisselamı özünə şiə ardıcıl, özünə rəhbər qərar verib, imam qərar verib, onun ardıcıllarına şiədir. Bu Əhl-i Sünnə alimidir. Üçüncü budur ki, şiə kəlməsi tarixə müraciət eləyək. Bir var, işlənir. Boş şiə kimi bu gün də deyə bilərik. Məsələn üçün fərz eləyək, Məhəmmədin şiələri, Babəkin şiələri, tərəfdar da, şiə nədir tərəfdar, yox nə ardıcıl. Qardaş, adın nədir? Emin, fərz eləyək. Eminin şiələri. Bir var şiə kəlməsinin bu mənada işlənib, düzdüyüsünüz. Bu mənada tarixdə işlənib. Əbu Süfyanın şiələri, İmam Hüseyn bunu harada dedi? Kərbalada. Muaviyyənin şiələri. Bugün də deyə bilir, qardaş, adın nədir? Filan siyasətçi, filan siyasətçinin şiələri, yəni onun yolunu gələnlər. Bir də var, İslam tarixində, tarixə müraciət edir, termin olaraq bu şiəçilik kimin barəsində işlənib? Əli Aleyhisselam barəsində işlənib. Heç kəsə aldatmaq olmaz. Tarixə müraciət edin, tarix birbaşa bizə deyir ki, bu kəlmə işlənmişdir. Deməli, bir, bu kəlmənin özü ki, deyirsiniz, başqalarına da aid olunub. Peyğəmbər tərəfindən kim aid olunub? Ancaq Əli Aleyhisselama. İki, tarixə müraciət edir, tarixdə Əhl-i Sünnə alimlərdə insafla deyiblər ki, şiə kimə deyilir? Əleyhisselam rəhbər, özü neçə əsr bundan qabaq olan kitablardır bunlar. Üç, şiə, lüğət mənasında işlənsə, bugün də kiməsə deyə bilər, filan kəsin şiələri, Abdullanın şiələri. Amma termin, İslamda bir termin olaraq, Əhl-i Sünnə kimə deyilir? Məlumdur. Sələfli, Vəhabili kimə deyilir? Tarixi var, məlumdur. Haçandan başlayıb bu məzəb? Şiəçiliyin termin olaraq Peyğəmbər tərəfindən tarixi də qayıdır, kimə? Keçmişə. Birbaşa onlar Əleyhisselamın şiələri. İndi kimsə qırağdan Əbu Süfyanın şiəsi deyə bilər. Bunun heç bir yəni iradı yoxdur. Allahın verir Peyğəmbər Əhl-i Beytinə. Allah Teala bizləri həqiqi şiələrdən qərar versin. Şəhristanıdan əlavə də burada görən İbn Xəldun oxuyum. İbn Xəldun da Əhl-i Sünnə alimidir, özüdür. Şiə lüğətdə ardıcıl olmağa deyilir. Ürfdə, müştəhidlər arasında, fəqihlər arasında, mütəkəllimlər arasında keçmişdən, gələcəkdən o adamları deyir ki, onlar Əli Aleyhisselamı və onun övladlarını nə seçirlər özlərinə? İmam seçirlər. Allah bizi həqiqi şeylərdən qərar versin.